Azərbaycanla bağlı sualı keçmək istəyirəm. Konkret olaraq Qarabağla bağlı sual. Məlum olduğu qədər siz 1992-ci ildə Azərbaycanda olmuşsunuz və Qarabağın azad olunmasında aktiv olaraq döyüşlərdə iştirak etmişsiniz. Ne için Azərbaycan məğlub oldu? Неоднократно бывали в Азербайджане, принимали активное участие в боевых действиях за освобождение Нагорного Карабаха. Как вы думаете, почему Азербайджан проиграл войну армян? Onu kim deyir ki, Azərbaycan məğlub olub? Hər halda reallı bundan ibarətdir ki, Azərbaycanın 20% torpağı işğal altındadır. Lap 100% torpağı işğal olunsun. Siz bununla barışacaqsınız. Əlbəttə ki, xeyr. Onu da lazım deyil, deyəsiniz ki, kimsə məğlub olub. Müvəqqəti olurdu. Müvəqqət isə daimi demək deyil.